Bir neçe vakittir özünden 48 yaşlı büyük şahsına evlenen Türkiyeli aktrisa Meltem Miraloğlu boşanır. Akşam az haber verişi bu barədə Kanal D-də yayımlanan ikinci səhifə programında informasiya verilib. Bildirilir ki, Meltem rəsmi qaydada məhkəməyə müraciət edib və Amerika vətəndaşı olmaq istəyindən vaz keçib. Qeyd edək ki, Türkiyəyə qayıtmaq istəyən sənətçi Patrik adlı şəxslə evlənmişdir.